İsmayılıda yanan ev bir nəfərin canını aldı. Hadisə rayonun Quşəncə kəndində baş verib. Yanğın zamanı ümumi sahəsi 320 kvadrat metr olan 2 mərtəbəli 5 otaq və aynəbətdən ibarət evin yanar konstruksiyaları və dam örtüyü yanıb. Yanğın söndürüldükdən sonra evdə 79 yaşlı Ruhəngiz Muradəliyevanın yanmış meyti yanğın söndürənlər tərəfindən aşkar edilib. Meyt adiyyatı üzrə təhvil verilib. Həmçinin yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Faktla bağlı araşdırma aparılır.